Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan Şuşaya avtomobili özü sürüb. Qafqaz İnfo'nun məlumatına görə Türkiyəli Nazir Füzuli Havalimanına gəldikdən sonra Şuşaya avtomobili özü idarə edərək gedib. Onun idarə etdiyi avtomobildə Azərbaycanlı həmkarı Ceyhun Bayramov da əyləşib. Qeyd edək ki, Hakan Fidan Şuşada təşkil olunan İqtisadi Əməkdaşlıq Təşkilatına üzv ölkələrin Xarici İşlər Nazirlərinin 27-ci toplantısında iştirak etmək üçün Azərbaycana gəlib.